Nadı bir şey lazımdı, aparat yoksa yok. Böyle dedi, evin paltar maltar. Siz arabacan dinleyebilirsiniz ya. Ha. Bunlar bilirler arabacan dinleyin. Yok. Bu da bilir, bu yok. Onlar da yok. İki gün bundan evvel siz buradan gedende biz de bütün şəraiti yarattık. Vaxt verdik ki, öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla beraber size bir daha biz izah edelim ki, eğer kalmak istəyirsinizsə, kalın burada yaşayın. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olarak yaşayacaksınız. Siz bunu bəzi istəmədiniz və getdiniz. Və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşını da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlara da kömək elədik. Əmlaklarını qoyduq maşınlara, yola saldı getdik. Bununla bərabər o gün də biz sizə bu şəraiti yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təpkilici söz, heç bir şey deyilmədi. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Əsmə huver özüm astamana. Karo hocam bana üren tanı bemuz ne? Üren spenavı manasta aparıldı. Bu oğlan? Bu oğlan koyun kuzularının hamısını aparıldı. Yani biz ona kömək elədik, bütün sürüsünü de oğluyla bir yerde şərait yarattık. Hala biz müşahiyyət elədik ki keçirsin o tarafa öz kendine aparsın. Ha. Ha. Bu vam sazlar ya все возможности правильно? Мы забрали свой скот и овец и везли туда. Все это, которые вы сказали, я очень благодарю за этого, за этого. Hayır, stoluna geçin. Ne yapıyorsun?